Son 5 ildə aparılan təhlillərə əsasən 0-13 yaşlı uşaqların ümumi xəstələnmə göstəriciləri azalsa da, tənəffüs və həzm sistemləri, onkoloji, psixoloji və davranış pozğunluğu, göz xəstəlikləri, qan dövranı xəstəlikləri üzrə xəstələnmə hallarına rast gəlmə tezliyi artıb. Bugün ətraf mühitin uşaqların sağlamlığına təsirini araşdırma proqramı hazırlanır. Səhiyyə Nazirinin müavini İlqar Qasımov parlamentdə sağlam ailə modelinin hüquqi aspektləri Yaşıl Dünya müstəvisində mövzusunda keçirilən ictimai dinləmədə çıxışı zamanı belə dedi. 14-17 yaşlı yeniyetmələr arasında həm ümumi xəstələnmə göstəriləcəyi və həm də bütün sistemlər üzrə xəstələnmələrin rast gəlmə tezliyi son 5 ildə artmışdır. 14-17 yaş daha sağlam dövr hesab edilsə də, son zamanlar mütəxəssislər yeniyetməlik dövrünün gələcəkdə gənclərin sağlamlığı üçün son dərəcədə vacib olduğu vurgulayır və onlara böyük diqqət yetirməyə çağırırlar. Səhiyyə Nazirliyi UNICEF-in dəstəyi ilə 2023-cü ilin təhlilini aparıb, bütün istiqamətlərdə uşaqların sağlamlığı ilə bağlı və bu jurnalda qeyd olunub. Bu günləri Tibb Universitetinin kafedraları ilə, elmi tədqiqat mərkəzləri ilə biz ətraf mühitin uşaqların sağlamlığına təsirini araşdırma proqramlarının üstündə işləyirik. İndi ən aparılmayıb. Səhiyyə Nazirinin müavininin sözlərinə görə, məhz bu yaşlarda insanın sonrakı həyatında sağlamlığına təsir göstərəcək bir çox xroniki xəstəlik və pis vərdişlər yaranır. 18 yaşadakı insanların ən yüksək ümumi xəstələnmə göstəriciləri Abşeron, Xızı və Bakıda qeydə alınıb.